Şəhər mərkəzində insanların ümumi istifadə etdikləri ərazilərdə çox mərtəbəli yaşayış binalarının sakinlərinin daha çox istifadə etdikləri yerlərdə dezinfeksiya işləri həyata keçirilir. Gördüyünüz kimi şəhərin mərkəzi prospektlərində, küçələrində, eləcə də məhəllə daxili yollarda hal-hazırda bütün sanitar qaydalara əməl olunmaqla dezinfeksiya işləri icra olunmaqdadır. Şəhər ərazisində avtomobil texnikasının daxil ola biləcəyi yerlərdə bu dezinfeksiya işlərini ayrılmış avtomobillər vasitəsilə həyata keçiririk. Digər avtomobil texnikasının daxil ola bilmədiyi yerlərdə isə xüsusi geyimlə və avadanlıqla təchiz olunmuş işçi qrup tərəfindən həyata keçirilir.